بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، عزيز مسلمانlar، hamınızı eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. İmam Nəvavi rahimehullahın 40 hədis kitabının şərhini davam edirik. 17-ci hədisin şərhi. Əbu Yəhlə Şəddad ibn Əvs radiyallahu anh rivayet edir ki, Rasulullah sallallahu aleyhi ve sellem belə buyurmuşdur: Allah hər bir şeylə gözəl davranmağa əmr etmişdi. Elə isə birisini öldürdükdə onu gözəl tərzdə öldürün. Ha belə heyvan kəsdikdə onu gözəl tərzdə kəsin. Sizdən biriniz bıçağını itələsin və kəsəcəyi heyvanı rahatlasın. Bu hədisi İmam Müslim öz səhihində rivayet etmişdir. Gəlin bu hədisin ərəbcəsində işlənən bir feilə nəzər salaq. Bu, kətəbə, yəni yazmaq feilidir. Demək, Peyğəmbər sallallahu aleyhi və sələmin dediyi İnnallaha kətəbə sözünün hərfi tərcüməsi belədir: Allah hər bir şeylə gözəl davranmağı yazmışdı. Yaxşı, bəs nə üçün biz bu feili əmr etmişdir kimi tərcümə etmişik? Çünki bu feil üsul qaydasına görə, yəni istilahi mənada əmr mənasını ifadə edir. Buna dair Quranda neçə-neçə ayələr var. Məsələn, Əl-Bəqərə surəsinin 183-cü ayəsində Uca Allah buyurur: Kutiba aleykumus-siyamu kəmə kutiba aləl-ləzinə min qablikum ləalləkum tətəqun. Sizdən əvvəlkilərə vacib edildiyi kimi, sizə də oruç tutmaq vacib edildi ki, bəlkə Allahdan qorxasınız. Yaxud Ən-Nisa surəsinin 24-cü ayəsində buyurur: Kitəb Allahi aleykum. Allahın sizə əmr etdiyi hökm belədir. Yaxud Ən-Nisa surəsinin 103-cü ayəsində Uca Allah buyurur: İnnəs salətə kənət aləl mümininə kitəbən məvqutə. Həqiqətən, namaz müminlərə vaxtları müəyyən edilmiş bir vacibdir. Və ya Əl-Maidə surəsinin 45-ci ayəsində Uca Allah buyurur: وَكَتَبْنَا عَلَيْهِمْ ف۪يهَا اَنَّ النَّفْسَ بِالنَّفْسِ وَالْعَيْنَ بِالْعَيْنِ وَالْاَنْفَ بِالْاَنْفِ وَالْاُذُنَ بِالْاُذُنِ وَالسِّنَّ بِالسِّنِّ وَالْجُرُوحَ قِصَاس. Biz kitabda onlara əmr etdik ki, cana can, gözə göz, buruna burun, qulağa qulaq, dişə diş, yaralara da misli ilə qisas alınmalıdır. Göründüyü kimi, bu ayələrdə işlənən yazı sözü əmr mənasında işlənir. İbn Rəcəb İbrahimullah bu hədisi izah edib demişdi: Hərçənd bu hədis hər bir işdə gözəl davranmağın vacib olduğuna dəlalət edir, lakin hər işin özünə uyğun davranışı vardır. Belə ki, həm aşkarda, həm də gizlində olan vacib əməllərin hamısını gözəl şəkildə yerinə yetirmək üçün onları kamil şəkildə yerinə yetirmək vacibdir. Gözəl davranışın bu hissəsi vacib sayılır. O ki qaldı müstəhəb, yəni bəyənilən gözəl davranışlara, onları kamil şəkildə yerinə yetirmək vacib yox, müstəhəb sayılır. Haramları tərk etmək xüsusundakı davranışa gəlincə, bunları da həm aşkarda, həm də gizlində olanı tərk etmək vacibdir. Necə ki Uca Allah Əl-Ənam surəsinin 120-ci ayəsində buyurur: وَذَرُوا ظَاهِرَ الْإِثْمِ وَبَاطِنَ. Günahın aşkarından da, gizlisindən də əl çəkin. Yəni haramları tərk etmək vacibdir. Qəza o qədərə səbr etmək xüsusunda olan gözəl davranışa gəlincə,
Buna qəzəblənmədən və giləylənmədən səbr etmək vacibdir. Yaradılanlarla gözəl davranmaq üçün Allahın onların haqlarına aid buyurduğu vacibləri yerinə yetirmək gərəkdir. Himayədarlıq etmək xüsusundakı gözəl davranışa və bu istiqamətdə olan siyasətə gəlincə, onlara aid olan haqları yerinə yetirmək vacib, bundan artığını etmək isə müstəhəbdir. İnsanlardan və ya heyvanlardan öldürülməsi icazəli olanı öldürməyə gəlincə, ona əzab vermədən onun canını tez və rahat şəkildə almaq vacibdir. Çünki bu halda ona əziyyət verməyə lüzum yoxdur. Şərh etdiyimiz hədisdə Peyğəmbər s.ə.v-in qəsd etdiyi gözəl davranış da məhz buna aiddir. Olsun ki, Peyğəmbər s.ə.v bunu sadəcə bir misal olaraq göstərmiş, yaxud belə halda necə davranmağa bəyan etmək üçün öldürdükdə onu gözəl şəkildə öldürün, heyvan kəsdikdə onu gözəl şəkildə kəsin demişdi. İbn Rəcəb rahimehullahın sözü burada tamamlanır. Bundan aydın olur ki, mömin adam hər bir işdə gözəl davranmalı və yaxşılıq etməlidir. Hədislərin birində Rasulullah sallallahu aleyhi və səlləm belə buyurmuşdur: hökum verdikdə ədalətlə hökum verin. Öldürdükdə də gözəl şəkildə öldürün. Həqiqətən Allah yaxşılıq edəndir və yaxşılıq edənləri sevir. Qeyd etmək lazımdır ki, şərh etdiyimiz hədisdə öldürmək deyildikdə, yalnız döyüş əsnasında düşməni öldürdükdə və bir də cinayətkarı edam etdikdə gözəl şəkildə öldürmək və ona əzab verməmək qəsd edilir. Necə ki, Əl-Bəqərə surəsinin 190-cı ayəsində Uca Allah buyurur: وَقَاتِلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ الَّذ۪ينَ يُقَاتِلُونَكُمْ وَلَا تَعْتَدُوا اِنَّ اللّٰهَ لَا يُحِبُّ الْمُعْتَدِينَ Sizinlə vuruşanlara qarşı Allah yolunda siz də vuruşun və həddi aşmayın. Həqiqətən Allah həddi aşanları sevmir. Burada hədd deyildikdə qadağan edilmiş bütün hədlər, o cümlədən də düşməni əzabla, yəni burnunu, qulağını və s.ni kəsmək, yaxud yandırmaq və ya başqa buna bənzər vəhşiliklə öldürmək qəsd edilir. Bütün bunlar qətiyyətlə qadağandır. Həmçinin hədislərin birində Peyğəmbər s.ə.v belə buyurmuşdu: Allah yolunda Allahın adı ilə cihad edin və Allaha qarşı küfr edənlərlə vuruşun. Cihad edin, lakin həddi aşmayın. Xəyanət etməyin. Öldürdüklərinizi eybəcər hala salmayın və uşaqları öldürməyin. Bu hədisdə öldürdüklərinizi eybəcər hala salmayın deyildikdə onların əzalarını kəsmək, yandırmaq və s. nəzərdə tutulur. Xüsusilə qeyd etmək lazımdır ki, yandırmaqla əzab verməyi Peyğəmbər s.ə.v qətiyyətlə qadağan etmişdi. İmam Buxarinin rəvayət etdiyi hədisdə Peyğəmbər s.ə.v belə demişdi: Allahın əzabı ilə əzab verməyin. Başqa bir hədisdə rəvayət edilir ki, Peyğəmbər s.ə.v sahabələri ilə birlikdə yol gedərkən qarışqa yuvasının yandırıldığını görmüş və bərk qəzəblənib demişdi: Bəşər övladına Allahın verdiyi əzabla əzab vermək yaraşmaz. Xüsusilə qeyd etmək lazımdır ki, əgər qatil qətlə yetirdiyi adama əzab veribsə, şəriətə görə ona eyni cəza verilir. Buna dəlil İmam Buxarinin rahimehullahın rəvayət etdiyi hədisdir. Həmin hədisdə Ənəs ibn Malik radiyallahu anh rəvayət edir ki, Hureyn qəbiləsindən olan bir dəstə adam Peyğəmbər s.ə.v-in yanına gəldi. Xəstə olduqları üçün Mədinədə qalmaq istəmədilər. Peyğəmbər s.ə.v onlara sağmal dəvələrin olduğu yerə gedib
onların sidiyindən və südündən içməyi əmr etdi. Onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin dediyi yerə gedib, o dəvələrin sidiyindən və südündən içdilər. Nəhayət, sağaldıqdan sonra Peyğəmbər sallallahu əleyhi və səlləmin çobanını öldürüb, dəvələri sürüb apardılar. Peyğəmbər sallallahu əleyhi və səlləm bundan xəbər tutduqda, onların ardınca bir dəstə adam göndərdi. Beləliklə, sahabələr onları tutub Mədinəyə gətirdilər. Peyğəmbər sallallahu əleyhi və səlləmin əmri ilə onların əllərini və ayaqlarını kəsdilər. Gözlərini çıxartdılar. Özlərini də Mədinə yaxınlığında yerləşən qaralmış daş kəsəklərlə dolu bir sahəyə atdılar və ölənə deyə onlara su vermədilər. Rasulullah sallallahu əleyhi və səlləm onların o çobana etdiyi işgəncənin əvəzi olaraq onlara bu əzabı verir. Bunu da şəriət icazə verir. Şərh etdiyimiz hədisdə Rasulullah sallallahu əleyhi və səlləm heyvana əzab verməyə qadağan edir. Başqa bir hədisdə rəvayət edilir ki, İbni Umar radiyallahu anhuma demişdir. Peyğəmbər sallallahu əleyhi və səlləm heyvanın diri-diri hər hansı bir əzasını kəsən adamı lənətləmişdir. Yenə bir hədisdə rəvayət edilir ki, bir dəfə İbni Umar radiyallahu anhuma bir dəstə adamın yanından keçdikdə, onların toyuğu diri-diri asıb oxla onu vurduğunu görmüş və demişdi. Peyğəmbər sallallahu əleyhi və səlləm belə hərəkət edən kimsəni lənətləmişdir. Digər bir hədisdə rəvayət edilir ki, bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm bir nəfərin yanından keçərkən onun bir qoçu yerə uzadıb ayağını onun üstünə qoyduğunu və əlindəki bıçağı itilədiyini, heyvanın da ona baxdığını görüb dedi: "Sən bu qoçu iki kərə öldürmək istəyirsən? Bıçağını qabaqcadan itiləyə bilməzdin?" Bu hədislərdən aydın olur ki, heyvanı kəsmək istədikdə onu iti bıçaqla kəsmək və ya bıçağı qabaqcadan itiləmək, ha belə heyvanı kəsərkən ona əziyyət verməmək, heyvana rəhm etmək vacibdir. Heyvanı rahat kəsmək istəyən adam onu sol böyrü üstə yerə uzatmalı, sonra ayağını heyvanın boynu üstə qoymalı, heyvanın əllərini və ayaqlarını sərbəst buraxmalı, sonra da sol əli ilə onun başından tutub, sağ əli ilə onu boğazlamalıdır. Bəzi avamların heyvan kəsərkən onun əllərini və ayaqlarını tutaraq ona əziyyət verməsi isə Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə ziddir. Yeri gəlmişkən qeyd edək ki, kim heyvanı kəsərkən ona rəhm etsə, Allah da ona rəhm edər. Bu xüsusda rəvayət edilmiş ayrıca bir hədisdə deyilir ki, bir gün sahabələrdən biri Peyğəmbər sallallahu əleyhi və səlləmə dedi: "Ya Rasulullah, mən qoç kəsdikdə ona rəhmim gəlir." Peyğəmbər sallallahu əleyhi və səlləm dedi: "Sən o qoça rəhm etsən, Allah da sənə rəhm edər." Digər bir rəvayətdə də Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, kim qurbanlıq heyvanına rəhm etsə, qiyamət günü Allah ona rəhm edər. Şərh etdiyimiz hədisdə, heyvan kəsdikdə onu gözəl tərzdə kəs deyilir. Qeyd edək ki, heyvanın gözəl tərzdə kəsilməsi üçün onu şəriətin qoyduğu şərtlərə uyğun şəkildə kəsmək gərəkdir. Böyük alimlərdən İbn Üthəymiyyə rahiməhullah həmin şərtləri belə izah edir. Birincisi, heyvanı kəsən adam müsəlman və ya kitab əhlindən olmalıdır. Və əgər heyvanı bütpərəst, yəni şirk və ya küfr əhli kəsərsə, bu heyvanın əti halal sayılmaz. Kitab əhlinin, yəni xristianların və yahudilərin kəsdiyi heyvanın halal olmasına dəlil, Əl-Maidə surəsinin 5-ci ayəsidir. Həmin ayədə Uca Allah buyurur: "Kitab verilənlərin yeməkləri sizə halal,
sizin yeməkləriniz də onlara halaldır. İbn Abbas radiyallahu anhuma demişdir, bu ayədə kitab əhlinin yeməyi deyildikdə, yahudilərin və nəsranilərin kəsdiyi heyvanlar qəst edilir. İkinci şərt, heyvanı kəsmək üçün istifadə edilən bıçaq və s. buna bənzər alətlər kəsici olmalıdır. Kəsici olmalıdır ki, heyvanın qanını axıtmaq mümkün olsun. Bu xüsusda varid olmuş hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdu. Heyvanın qanı axıdılsa və onun üstündə Allahın adı çəkilsə, ondan yiyə bilərsiz. Lakin, diş və dırnaqla onu kəsmək olmaz. Sizə bunun niyə qadağan olduğunu deyim. Diş sümükdür. Dırnaq isə əbəşlərin bıçağıdır. Peyğəmbər sallallahu aleyhi və sələmin bu sözü dəlildir ki, kəsilən heyvanın halal sayılması üçün onun qanının axıdılması vacibdir. Yəni, kəsmək üçün istifadə edilən alət iti olmalıdır ki, heyvanın qanını axıtmaq mümkün olsun. Hətta bıçaq tapılmadıqda, daşı, yaxud qamışı və ya başqa bir şey itiliyib bıçaq əvəzinə istifadə etmək olar. Diş və ya dırnaqla heyvanı kəsmək isə qadağandır. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm bunu qadağan etmişdi. Xüsusilə qeyd edək ki, burada diş deyildikdə ümumiyyətlə sümük qəst edilir. Yəni, sümüklə heyvanı boğazlamaq olmaz. Bunun da hikməti budur ki, əgər həmin sümük murdar heyvanın sümüyü olarsa, murdar şeylə heyvanı kəsib onu murdarlamaq olmaz. Yox, əgər əti yeyilən və şəriət qaydası ilə kəsilmiş heyvanın sümüyü olarsa, o halda bu pak sümüyü axıdılan murdar qana bulaşdırmaq olmaz. Çünki belə sümük mömin cinlərin yeməyidir. Bu xüsusda rəvayət edilmiş hədistə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və sələmin sahabəsi ondan nəyə görə ayaq yolunda təmizlənmək üçün təzəkdən və ya sümükdən istifadə etməyin icazəli olmadığını soruşduqda, Rasulullah sallallahu aleyhi və sələm ona belə cavab vermişdi. Çünki bunlar cinlərin yeməyidir. Bir dəfə mən Nəsibin şəhərindəykən mənim yanıma bir dəstə cin gəldi. Nə gözəl cinlər idi onlar. Onlar məndən yemək istədilər. Mən Allaha dua etdim ki, onlar harada sümük və təzək tapsalar, bu onların yeməyi olsun. Üçüncü şərt, heyvanın boyun damarlarını kəsməklə onun qanının axıdılmasıdır. Buna da dəlil bir qədər əvvəl zikr etdiyimiz, heyvanın qanı axıdılsa və onun üstündə Allahın adı çəkilsə, ondan yiyə bilərsiniz hədisidir. Qeyd edək ki, bu iki əsas damarı kəsməklə kifayətlənmək caizdir. Lakin əgər bununla yanaşı, heyvanın həm hülqumunu, həm də qida borusunu kəssək, daha gözəl sayılar. Bundan aydın olur ki, heyvanı kəsdikdə bu dörd əzanı, boyun damarlarını, hülqumu və qida borusunu kəsmək ən gözəl kəsim qaydası sayılır. Sadəcə boyun damarlarını kəsmək isə heyvanın ətinin halal sayılması üçün kifayət edir. Lakin boyun damarlarını kəsmədən, onun yalnız hülqumunu və qida borusunu kəsmək halal sayılması üçün kifayət deyil. Dördüncü şərt, heyvanı kəsdikdə Allahın adının çəkilməsidir, yəni Bismillah deyilməsidir. Buna da dəlil, bir qədər əvvəl zikr etdiyimiz, heyvanın qanı axıdılsa və onun üstündə Allahın adı çəkilsə, ondan yiyə bilərsiniz, hədisidir. Həmçinin, Əl-Ənam surəsinin 121-ci ayəsidir. Həmin ayədə belə buyurulur. Üstündə Allahın adı çəkilməmiş, Bismillah deyilib kəsilməmiş heyvanlardan yeməyin. Çünki bu, günahdır. Sonda, hamımızın adından
Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahümme ehdinə li əhsənil əxlaq, lə yehdi li əhsənihə illə ənt, vəsrif annə seyyiəhə, lə yəsrifu annə seyyiəhə illə ənt. Allahım, bizə ən gözəl əxlaq nəsib et. Onun ən gözəlini ancaq sən bəxş edə bilərsin. Onun pisindən bizi uzaq et, bizi onun pisindən sən uzaqlaşdıra bilərsin. Allahümme əhsəntə xalqanı, fəəhsən xulqanı. Allahım, sən bizi gözəl biçimdə yarattın, əxlaqımızı da gözəl et. Allahümme innə nəuzu bikə min münkəratil əxlaqi vəl-əməli vəl-əhvə. Allahım, pis əxlaqdan, yaramaz əməllərdən və fikirlərdən sənə sığınırıq. Subhanək Allahümme və bihəmdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu ileyk.